Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Bakıda yaşayış binasında yangın olup, Fövqəladə Hallar Nazirliyindən Lent Aza verilən məlumata görə, Binəqədi rayonunda 5 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsində ümumi sahəsi 44 kvadrat metr olan 2 otaqlı mənzilin eyvanının yanar konstruksiyaları 8 kvadrat metr sahədə yanıb. Yüksək temperaturdan bir ədəd kondisioner əriyib. Yanğın zamanı bir nəfər yanıq xəsarəti alıb. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürülüb.